Gəlin elə başlayaq. İrana məxsus hərbi texnikanın Zəncan yolu ilə Azərbaycan sərhədinə göndərilməsi mövzusuna. Bu hansı məqsədi daşıya bilər? Hərbi təlimlərdən mi söhbət gedir, yoxsa Azərbaycana qarşı konkret təhdid dili ilə danışmağa başlayıblar? Nə düşünürsünüz? Əslində onlar artıq bir ildən çox ki təhdid dili ilə danışırlar, informasiya mübarizəsi aparırlar. Amma bu Zəncanda olan hərbi eşelon, mən o xəritədə baxdım ona, deməli onun qərbində Kürd vilayəti, yəni əsas yaşayış sakinləri, kürdlər olan bir ərazidədir. Buradan, yəni Zəncandan Azərbaycanın da və gələcəkdə Suriya sınırından fəaliyyət göstərən, gələcəkdə Suriya sınırından fəaliyyət göstərən deyərdim ki, İsrail qoşunlarının və yaxud da hansı bir təlimin qarşısını, tətbiqatın qarşısını alınması üçün həyata keçirilir. Əsasən də biz nəzər salsaq ki, bazar günü Amerikanın kəşfiyyat təyyarəsi E3 jet tipli uçuş aparatı deməli Oman körfəzində kəşfiyyat xarakterli uçuş edib. Və bu kəşfiyyat xarakterli uçuş hər hansı bir İrana qarşı olan keçirilən əməliyyatın davamı oladı. Ona görə də İran əsasən bundan öncəki vəziyyətdən nəticə çıxardaraq özünün qərb sərhədləri, Suriyə ilə olan qərb sərhədlərinə silah və texnika çıxardır. Bu texnikalar əslində Azərbaycan sərhədində də olması hesab edilir. Yəni, oradan istənilən yenə manevr etməsi gözlənilə bilər. Amma qeyd etsək ki, bugün İranın Azərbaycandakı səfirinin geri vaxtından əvvəl geri çağırılması, bugün Naxçıvan sərhədində, yəni bir müddət öncə təlimlərin keçirilməsi sırf o İranın təhdid dili ilə danışığının təsdiqini göstərir. Amma hərbi cəhətdən qiymətləndirsə, İranın Azərbaycana hər hansı bir, yəni hətta deyərdim, kənardan hər hansı bir raket zərbəsi endirilməsi bu İran Molla rejimi hakimiyyətinin sonunu daha da tezləşdirəcək. Yeganə faktordur ki, Azərbaycan Qafqazda İranla münasibətdə İranın çöküşünün səbəbi olacaq fəaliyyətlə, yəni İranın fəaliyyəti sonuzlanacaq. Bir yeganə ölkədir Azərbaycan. Baxın, bugün Rusiyanın ərazisinin genişliyi ilə Ukraynanın ərazi genişliyini müqayisə eləsək, eyni ilə İranla Azərbaycanın nisbətini alır. Bugün Rusiya 3 ildir raket zərbələri ilə Ukraynanın müəyyən hədəflərinə ateş vurur. İran buradan nəticə çıxartmalıdır ki, onun 1000 kilometr, 400 kilometr raketlərin olması heç də Azərbaycana atılan zərbələrin və yaxud Azərbaycan təhdidlə danışması nəticə, müsbət nəticə olmaq deyil. Bugün Azərbaycanın 44 günlük vətən müharibəsi necə ki, Azərbaycan, Şimali Azərbaycanda xalq dövlət birliyinin vəhdətinə yaranıb, bu elə də ki, 50 milyon dünyadakı Azərbaycanlıların yəni birliyinə səbəb olacaq bir addım olacaq. Ona görə də ağıllı bir addım atıb İran-Azərbaycan istiqamətində ümumiyyətlə heç bir informasiya savaşı və yaxud hansı bir təlim keçirilməsini etməli deyil. Bu, İran ordusunun da parçalanmasına gətirib çıxardacaq. Yəqin ki, bizim gələcək hadisələr bunu göstərəcək. Azərbaycanla, İranın Azərbaycanla hərbi dildə danışığı çox ağır nəticələr də başa tutacaq. Amerika, məsəl üçün, bunu gözləyir. Və İranı sevməyən Suriya ölkələri də var ki, orada bilirsiniz, məhsəb davaları da var. Keçmiş problemlərin qaldırılması, İranın ərazisində yerləşən müxtəlif etnik qrupların olması məsələni vaxtından tez öz əlinə çatdıracaq.